Gəlin birbaşa mətləbə keçək. Bugünkü təhlilimizdə verilənlər bazasının performansını müzakirə edəcəyik. Məsələ burasındadır ki, SQL sintaksisinizdə etdiyiniz kiçik, tamamilə məsum görünən bir dəyişiklik bütün sistemi asanlıqla çöktürə bilər. Amma narahat olmayın, biz həm də bu problemi necə ustalıqla həll edəcəyimizi, xüsusən də hesablanmış nəticələri indekslərdə nə vaxt istifadə edəcəyimizi öyrənəcəyik. Yəqin ki, çoxunuzun başına gəlib, tamamilə sadə, böyük-kiçik hərflərə həssas olmayan, yəni case insensitive bir axtarış sorğusu yazırsınız, işə saldığınız anda isə sistem donur. Verilənlər bazası sanki tisbağa sürəti ilə işləməyə başlayır. Səbəbini günlərlə axtarırsınız. Yaxşı, bəs bu qədər sadə bir şey niyə bu qədər yavaşdır? Gəlin bu vəziyyətə dərindən baxaq. Fikirləşək ki, bir standart sorğumuz var, birbaşa soyadı axtarırıq, bu çox sürətlidir. Amma həmin axtarışa upper funksiyasını əlavə etdiyimiz anda vəziyyət dəyişir. Sual yaranır, niyə sadəcə bir funksiya mükəmməl işləyən, sürətli bir sorğunu əsl kabusa çevirir? The slow query problem. Məsələ ondadır ki, o məsum görünən upper funksiyası əslində arxada verilənlər bazası mühərrikini panik içində full table scan, yəni bütün cədvəli skan etməyə məcbur edir. Bunun səbəbini anlamaq üçün Sargable terminin bilməliyik. Əgər sorğunuz mühərrikə indeksdən istifadə etməyə imkan verirsə, bu Sargable-dır. Lakin qızıl qayda budur, siz hər hansı bir sütunu funksiyanın içinə saldığınız anda həmin sorğu Sargable olmaqdan çıxır. Yəni, mühərrikin artıq indeksdən istifadə etmə imkanı qalmır. Gəlin bunu sadə bir kitabxana analogiyası ilə təsəvvür edək. İndeksiniz kitabxananın kart kataloqudur. Məlumat səhifələri isə kitabların düzüldüyü rəflər. Siz axtarışa bir funksiya tətbiq etdikdə, bu sanki kitab axtararkən kataloqu bir kənara atıb, mən yalnız böyük hərflərlə yazılmış adları axtarıram deyərək, bütün kitabxanadakı rəfləri tək-tək kitab-kitab axtarmağıza bənzəyir. Təbii ki, bu cür axtarış sizi çox yoracaq və inanılmaz dərəcədə yavaş olacaq. Indexing calculated results. Bəs bunun həlli nədir? Çıxış yolu əslində çox məntiqlidir. Sadəcə xam məlumatı yox, hesablanmış nəticənin özünü, yəni calculated result-ı indeksləyin. Funksiyanı hər dəfə sorğu zamanı tətbiq edib, milyonlarla sətri yoxlamaq əvəzinə, biz funksiyanın nəticəsini əvvəlcədən indeksləyirik. Bununla da o ağır yükdən qurtulur və yavaş sorğumuzu təkrar effektiv, yəni Sargable vəziyyətə qaytarırıq. Bu, sözün əsl mənasında vəziyyəti xilas edir. Müxtəlif verilənlər bazası sistemləri bu problemi fərqli adlar altında həll edir. İstər DB2, istər MySQL, istər Oracle, istərsə də PostgreSQL və SQL Server olsun, demək olar ki, bütün böyük sistemlər bu funksionalları artıq dəstəkləyir. Adı Function-Based Indexes və ya Generated Columns ola bilər, fərqi yoxdur, mahiyyət eynidir. Bu xüsusiyyət biz tərtibatçılar üçün əsl super gücdür. Amma təbii ki, bəzi kiçik nüanslar var. Məsələn, Oracle və PostgreSQL-də işlər çox rahatdır. Birbaşa funksiya üzərində indeks yarada bilirsiniz. Ancaq SQL Server istifadə edirsinizsə, burada biraz fərqli yanaşma lazımdır. Orada əvvəlcə mütləq şəkildə bir computed column, yəni hesablanmış sütun yaratmalı, yalnız bundan sonra həmin sütunu indeksləməlisiniz. Bu kiçik detalı əvvəlcədən bilmək sizi saatlarla xəta axtarmaqdan xilas edəcək. Deterministic ring. İndi isə ən kritik məqama gəldik. Hesablanmış indekslərdən istifadənin çox sərt bir qaydası var və bunu mütləq yadda saxlamaq lazımdır. Yalnız və yalnız deterministik funksiyalar indekslənə bilər. Baxın, bu sadəcə bir tövsiyə deyil, bazanın əsas iş prinsipidir. Yəni, funksiyanız həmişə eyni nəticəni vermirsə, mühərrik ona indeks yaratmağa qətiyyən icazə verməyəcək. Gəlin bunu biraz açaq, deterministik funksiya təhlükəsizdir. Bayaq danışdığımız upper funksiyası kimi. Bir soyad bugün necə böyük hərflərlə yazılırsa, 10 il sonra da eyni cür yazılacaq, düzdür? Amma məsələn, siz stet istifadə edərək cari yaş hesablayan bir funksiya yazmısınızsa, bu qeyri-deterministikdir. Çünki sistem tarixinə əsaslanır və nəticə zaman keçdikcə mütləq dəyişəcək. Səbəbi də çox sadədir. Qeyri-deterministik məlumatlar köhnəlir. Əgər kiminsə yaşına bugünkü tarixə əsasən indeksləsəniz, sabah həmin indeks riyazi olaraq tamamilə yanlış olacaq. Verilənlər bazasındakı indeksin zaman keçdikcə öz-özünü sehirli şəkildə yeniləmək kimi bir qabiliyyəti yoxdur. Məhz buna görə də verilənlər bazaları belə hesablamaların indekslənməsinə qəti şəkildə qarşı çıxır. Balancing performance and overhead. Yaxşı, bu süper gücü necə istifadə edəcəyimizi bildik. Amma etiraf edək ki, böyük və mürəkkəb verilənlər bazası sxemlərində hər şey o qədər də sadə deyil. Bazaya əlavə etdiyiniz hər bir yeni indeks bu cədvəllər arasında yazma əməliyyatları zamanı əlavə yük, yəni write overhead yaradır.
Unutmayın ki, indekslər də diskdə yer tutur və bazaya hər yeni məlumat daxil edildikdə mütləq yenilənməlidir. Yəni, həddindən artıq indeksləmənin müəyyən qaranlıq tərəfləri var. Bəli, oxumaq qat-qat sürətlənir, amma eyni zamanda yeniləmələr, yeni məlumat əlavə etmə və ya silmə əməliyyatları əhəmiyyətli dərəcədə yavaşlayır. Yaddaş tələbatı artır, texniki xidmət çətinləşir və hətta kodunuzda bir-birini təkrarlayan lazımsız indekslər yarana bilər. Qısacası, bu hesablanmış indekslər möhtəşəm alətdir, amma ondan ehtiyatla və məsuliyyətlə istifadə etmək lazımdır.